teşekkür edirəm. Çok sağ ol. Şairsiz, sazsız, sözsüz ve eləcə də ziyalısız, mərdumsuz məclis nəyə bənziyər? Ona göre Ələsgər dədə yazıb ki, Həsən nənə, Həsən baba qoşadı, Xoşbulaq yaylağı xoş tamaşadı, elsiz aşıq, arsız niyə yaşadı, ölsün Ələsgər tək bunların dağlar. Gəlib Hirşiyə, qoyanım üstümə. Bak özünə, şiir qanlı mahkum eylə. Arlar, gül mənəm, qoyanım üstümə. Benden ne çekseniz sağ çekersiniz. Götürer başına ətrim dünyanı, sözün gülşeninle keyif çekersiniz. İnsanlar, durnalar, yerleri göylere kattım. Sizinle uçmağa her vaxt can attım. Ne var ki torpağın altında yattım, mezarım üstünde sağ çekersiniz.